Bugün çoxlarını sevdiyim katmer hazırlayacağım. Sadə bir xəmir olur, onsuz da un, duz və ılıq su. 2 stakan un dökürəm. 2 stakana unu əlavə elədim. Bu qədər su. Hamımızın bildiyi adi, sadə xəmir yoğururam və duz əlavə edəcəm. Və duz əlavə edirəm. İndi bu xəmiri yoğuracağım. Yoğurandan sonra biraz özünə gələndən sonra açıb yağlayacağım. Xəmiri açdım. Xəmir nə lap nazik, nə lap qalın olmalıdır da belə bu şəkildə olur. Kərə yağını əritmişəm. İndi kərə yağını sürtəcəm və buracağam. Hazır elədim bunları. 6 dənə alındı. 2 stakan unla. 2 stakan un, 1 stakana yaxın su idi və biraz duz idi. Ondan düz 6 dənə alındı. Yağla elədim, göstərmişdim. Burdum və belə burdum deyəndə ki, rulet şəklində saldım. Və bu şəkildə 6 dənə alındı. Bunu siz xaladelnikdə də, soyuducuda da saxlaya bilərsiniz. İstədiyiniz vaxt götürüb açıb tavada qazın üstündə elə sobaya qoymadan qazın üstündə pişirib yeyə bilərsiniz. Çox dadlı olur. Səhər zavtırıqda, səhər yeməyində lap dadlı olur. Şirin çayla. Belə. Yəni xaladelnikdə saxlaya bilərsiniz. Problemsiz. Xarab olmur. Yəqin ki, çoxları sevir. Qoğala oxşuyur dadı. Sadəcə bunda ədviyyatlar yoxdur. Və çox dadlı olur. Xırt-xırt eləyir. Bu şəkildə qoyacağım soyuducudan. Sonra istəyəndə bir-bir götürəcəyik, açacaq. Bunu da bu şəkildə pişirmirik. Açacaq və elə pişirəcəyik.